Banklarla müştərilər arasında yaranmış mübahisələr məhkəməyə getmədən də öz həllini tapa bilər. Əgər Banklar Assosiasiyasının təklifi reallaşarsa və Maliyyə Ombudsman yaradılarsa. Hazırda kredit alanların sayı 2 milyon nəfərdən çoxdur. Bu isə banklarla bir o qədər də müştəri arasında potensial mübahisə deməkdir. Məhz bu mübahisələrin uzun və məsrəfli məhkəmə proseslərinə gedib çıxmaması üçün Maliyyə Ombudsmanı vacib struktur sayılır. Məqsədimiz Maliyyə Ombudsman İnstitutunun yaradılması və banklarla müştərilər arasında meydana çıxa biləcək mübahisələrin məhkəmədən kənar qaydada məhz Maliyyə Ombudsmanı köməyi ilə həll edilməsi və banklarla müştərilər arasında daha çox etimad münasibətinin formalaşdırılmasına nail olmaqdır.